Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Bakıda ölümle neticelenen yol qəzası olub. Rent Az'ın elde ettiği məlumata göre hadisə paytaxtın Sabunçu rayonu ərazisində Nardaran Kürdəxanı yolunda qeydə alınıb. 2 minik avtomobilinin toqquşması nəticəsində sərnişin 86 yaşlı Qurbanov Həsən Ağəli oğlu hadisə yerindəcə keçinib. Faktla bağlı araşdırma aparılır.